Salam, sabahınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində 20 yanvar küçəsində məşhur olan, bax, Jax məhəlləsi buradadır. 19 min manatdır qiymətində mütləq bir balaca razılaşma olmalıdır. Hal-hazırda, bax, bu qarşı tərəfdə ola bilsin, buradan bir balaca videoda uzun məsafə uzaq görsənsin, ancaq elə də uzaq deyil, təxminən 120 metr məsafədə. Bax, bura deməli Nəriman Nərimanov prospektidir. Qarşıda isə deməli Bəxtiyar Əliyev küçəsidir. Bax, bu istiqamətdə Sümbülün sitaforu yerləşir. Oradan bura olan məsafə maksimum 200 metrdir. Bu maksimumdur. Bax, o həmin Jax məhəlləsi burada yerləşir. İki otaqlıdır. İndi bir neçə saniyədən sonra mən sizə göstərəcəm. Bax, mən sizə gələ bilərsiniz, gəlib baxa bilərsiniz. Yəni belə deyim də, evin içərisinə baxmaq istəsən saçar məndə olur. Əlaqə saxlaya bilərsiniz, gəlib yenə də təkrar edirəm, mənsiz gəlib bax bu əraziyə baxa bilərsiniz. Buradan Nəriman Nərimanov prospektidir, oradan isə deməli Bəxtiyar Əliyev küçəsidir. Bax, evin nömrəsi 139-dur, Jax məhəlləsidir, iki otaq, bir zaldır. İndi bir neçə saniyədən sonra hər şeyi mən sizə ətraflı yenə göstərəcəm. Səbirli olun, bir balacam. Bax, qarşıda gördüyünüz deməli bu əldamıdır, düzdür, içərisi bir balaca səliqəsizdir, hamamıdır. Bax, hamamın haradasa üçün-üçədir. Yəni, bax, bura deməli hamamıdır. Belə bir zal, iki otaq olan Jax məhəlləsində yerləşən mənzilin qiyməti 19 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda badvalı var. Badvalı çox akuratın bir badvalıdır. Böyükdür. Yenidən, bax, məhləni sizə göstərirəm. Məhlədə işəsi yoxdur, ona görə bu cür alındı bugün. İndi isə bax, bu evin xarici görünüşü belədir. Pilləkəndir, 7 ədəddir. Mən deməli zalına keçirəm. Zalın uzunluğu 7, eni 3 metrdir. Bax, bura deməli zalıdır. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bura isə deməli mətbəqdir. Mətbəq 3-3-ədir. Otaqlar 5-5-ədir, hündürdür. Qiyməti dediyim kimi 19 min manatdır. Ola bilsin bir balaca razılaşma olsun. Yenidən otaqlardan birini sizə göstərirəm. Bax, bu otağın ölçüsü 5-5-ədir. Çox yaxınlıqdan 2, 4, 5, 14, 25 nümrəli marşrutlar işləyir. Bura isə ikinci otaqdır. Bir zal, iki otaq. Qiyməti 19 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenə təkrar edirəm. Mən sizə gəlib baxa bilərsiniz. Bax belə, sizlərə uğurlar.